Bizim otaqlarımızı yararsız verir. Paytaxtın 28 may metro stansiyasının yaxınlığında öz evlərindən köçmək istəməyən vətəndaşlara bu cür divan tutulub. Gecə ikən evə baskın edilib, sakinlərin haqqı narazılığına məhəl qoyulmadan onlar öz evlərindən bayrı atılıb. Heç bir yaşayış yani olası bir ev baxın, değil. Bütün ev, benim evde iki tane körpəmi bax belə günə qoyublar. Bir otağda yığışıb qalmışam, indi deyir onu da uçurduk başınıza. Çünki çıxartmalıyıq, sizi bugün çıxartmalıyıq. Halbuki mənim əlimdə məhkəmənin qərarı var. Məhkəmənin qərarında da deyilir ki, bütün söküntü, tikinti işleri dayandırılsın. Qərar da buradadır, əlimdədir. Anar İbacadə. Hakim Anar İbacadə Nəsimi məhkəməsində qərar verib. Qərara da baxmırlar, bunlar heç kimi saymırlar, bizdən böyük yoxdur deyirlər. Hara şikayet edirsiniz, eləyin deyirlər. Bu bizim evimizin vəziyyəti. Bura heç bir yaşayış yəni ola bilməz uşu burada. Bizi məcburi çıxartmaq istəyirlər, evdən gecə ilə atmaq istəyirlər. Evdə körpə uşaqlar var, yüksüz, gəl bura. Evdə balaca uşaqlar var, onlar çox qorxudur. Mənim işim, məhkəmənin qərarı var əlimdə ki, evin söküntüsü dayandırılsın. Məhkəmə bitənə qədər, qərar çıxanan yer. Baxın, mən burada uşağımdan yatmışdım. Uşaq yatan yerdə, baxın, bütün, görün nə günə qoyublar bütün evimi. Patalokumu uçurtdular, lambirimi içərdən vurub, qırıq qırıq edilir. Bilərək, istəyərək, bilərək, şirkət bunu elədir. İşıqını da söndürürlər. Gecənən bizi rahat bıraxmırlar, köçün, mütləq sizi köçürməliyik deyirlər. Heç bir qanunda yoxdur belə şey. Gecənin bu vaxtı deyir, mən sizi çıxartmalıyam, çünki təxliyə qanunu var. Heç bir qanun yoxdur əlində. Deyirəm, ver mənə qanunu, vəkilimə verir. Vermir məni məhkəməyə, verməyə onu.